44 günlük Böyük Vətən müharibəsində qəlblərdə taxt quran, dastan yazan yiğidlərimizi sizə tanıtmaqda davam edirik. Onlardan biri də Mayor Asif Azayevdir. Asif 1985-ci ildə Şamaxının Həmiyəli kəndində dünyaya göz açıb. O, evin ən böyük övladı olub. Asifin yalnız bir arzusu olub ki, o da hərbiçi olmaq, elə arzusuna da çatıb. Füzulidə gedən şiddətli döyüşlərdə düşmənin hərbi hissəsini, xeyli sayda hərbi texnikasını, canlı qüvvəsini özü başda olmaqla bütün şəxsiyyəti düşməni darmadağın etmişlər. Gəncliyini vətənə xidmətə həsr edən Asif Tuvuz, Ağdam, Murovdağda xidmətini davam etdirib. O, 2016-cı ilin aprel döyüşlərində fəal iştirak edən qəhrəmanlardan olub. Vətən müharibəsinin də ilk günlərində döyüşlərə qatılan mayor, Füzuli və Cəbrayılın erməni işğalçılarından azad edilməsində böyük qəhrəmanlıq və şücaət göstərib, düşmənin xeyli sayda canlı qüvvəsini və texnikasını məhv edib. Düşmənin hərbi hissəsindən əldə etdikləri texnikaları qənimət kimi gətirmişdilər və hətta düşmənə qarşı istifadə etmişdi. Asif Füzulinin Ələsgərli kəndi uğrunda gedən döyüşlərdə şəxsi heyətlə birlikdə mühasirəyə düşür. 12 nəfərdən ibarət zabit əsgər heyətinin həyatını xilas etsə də, özü düşmənin snayper ateşi ilə şəhadətə yüksəlir. Rəhbərlər tərəfindən hətta döyüş meydanında belə öz təşəkkürünü, öz komandirlər tərəfindən, böyük rütbəli zabitlər tərəfindən xüsusi tərtiflər verilmişdir. O çox mərd, çox həmişə işlərində ciddi, hər zaman işinin başında, nə deyim, o bizim ailəmizin axsaqqalı idi, atamız idi. Bir mayorun ayağı palçıqlı idi. Mən ona baxanda dedi, ayaqlarıma baxırsa, mən Şuşadan gəlirim. Mən biraz pis oldum ki, çaşı o doğru gedəydi. Bunu deyəndə yan tərəfdə bir döyüşçü var idi. Biraz ərkinən üstümə qışqırdı ki, dayı, qapını açdı. İki dəfə bir ayağından, bir qolundan qəlpə yarası almasına baxmayaraq, arxaya gəlməyib. O, gənc yaşlarındaykən ata-anasını itirib. Asifdən geriyə qalan isə onun ailəsi, dostları, Vətənə amanət 3 oğlu və onu sevənlərdir. Vətən, sən dünyanın görsən, tarihini görsən, sevirəm və aləmi özləm durmaq. Sən mənə ana sağlığa nəzir, sənə məhəbbətim dənizdir, dəniz. Ömrümün bir anı keçməsin sənsiz. Ey mənim var qüldərim, mən sənə qurbanam Azərbaycana. Məzarın nurlu olsun vətən oğlu. Xalq olaraq sizinlə hər zaman gurur duyacağıq.